Baltaryan maşın xarab olub. Narahat olmayın. Bizə zəng edin. Nasazlığı tez bir zamanda aradan qaldıraq. Sizlər salamlayıram, dəyərli izləyicilər. Bu günlər ərzində ən çox verilən suallardan ötəri bir video hazırladıq. İlk öncə kanalımızı abunə olmağı, videomuzu bəyənməyi, rəylərinizi yazmağı unutmayın və başlayaq. Bildiyiniz kimi, paltar yuyan maşını quraşdırdığımız zaman, söndürdüyümüz zaman səs tonu olur. Bəzən müraciət edirlər ki, paltar yuyanda artıq səs tonu yoxdur. Çeviricini çevirdikdə, düymələri toxunduqda paltar yuyandan səs çıxmır. Bu günləri məhz sualın cavabını mən sizə bu video vasitəsilə çatdıracağım. Paltar yuyan maşınımızı qoşaq. Bəli, gördüyünüz kimi qoşduğumuz zaman səs tonu çıxdı paltar yuyandan, çeviricini dəyişdik də. Bəzən isə bu səs tonu səssiz şəkildə olur. Məsələn, baxın bu formada. İndi hal-hazırda paltar yuyan maşınımızı qoşacağıq. Heç bir səs tonu çıxmayacaq. Paltar yuyan maşınımız qoşuldu. Çeviricini fırladırıq. Düymələrdən, məsələn, istifadə edək. Heç bir səs tonu yoxdur. Məhz bu səsi hansı formada aktivləşdirmək lazımdır? Mən onu sizə izah edəcəm və başlayaq. İstənilən bir rejimi seçirik, məsələn olsun, Bystra 30. Rejimimizi artıq seçmişik. Təbii ki, işə düşməyi üçün start düyməsini basırıq. Gördüyünüz kimi artıq qapıda, yəni daha doğrusu paneldə qapının bağlı olmağını bildirən işarə ekrana çıxdı və bu addımdan sonra biz nə etməliyik? Bu addımdan sonra gördüyünüz bu düymə rejim timer. Bəzilərində rejim timer sözü olmur, saat işarəsi olur. Bu düyməni tutulu saxlayırıq. Təxminən bir 3 saniyə yaxın səs artıq gəlir. Artıq düyməni tutulu saxladıqdan sonra səs tonu aktivləşir. Məsələn, pauza verək. Pauza verdik. Çeviricini fırlatdıq. Artıq səs tonu aktivləşir. Bugünlük bu qədər, dəyərli izləyicilər. Növbəti maarifləndirici videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Növbəti videoda görüşənə qədər. Paltar yuyan maşın xarab olub. Narahat olmayın. Bizə zəng edin. Nasazlığı tez bir zamanda aradan qaldıraq.